Mağazamızda təkcə manqal üçün kərpiclər deyil, həmçinin metal ərinti peçlərinin tikintisində istifadə olunan kərpiclər satışdadır. Və bu gördüyünüz kərpiclər xüsusi peçlər var ki, hansı ki mis, alüminium, qurğuşun əridilir, o peçlərin tikintisində istifadə olunur. Kimlər ki bu sahə ilə məşğul olur, mağazamızda müxtəlif növ yüksək od davamlı kərpiclər də satışdadır. Od davamlı beton, Agriporno beton Rusiya istehsalı mağazamızda satışdadır. Bu cür xüsusi yüksək alüminium oksidli kərpiclər mağazamızda satışdadır. Kimə maraqlıdırsa aşağıda əlaqə nömrəmiz qeyd olunub. Bizimlə əlaqə saxlaya bilər. Mağazamız da Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman yolun sağında Saray MTK yaşayış kompleksini görəcəksiniz. Böyük bir şəhərcikdir. MTK-nın sonuncu binası bitən kimi yolun sağında Taxta bazarı var. Biz də o bazarın içində fəaliyyət göstəririk. Kimə bu məhsullar lazımdırsa, o davamlı məhsullar bizimlə əlaqə saxlaya bilər.